Salam dəyərli izleyiciler, bugün de her gün olduğu kimi size bir olimpiyada sualı izah etmek istedim. Bir sual var, 2'ye beraber deyir bu. Kök altında yazıram x, bir de kök altında x, 3 tane x var, üçünde yazdım. Beraber 2. Gəlin biz beraberliyin sağ tarafında, sol tarafında kvadrat eləyək. O zaman ne olacak? İse bunu belirli bu şekilde de gidiyor. Veya tut ki x'ı kökün altına getirip sonra oradan da kvadrat yüksəldə bilərik. Yəni fərqi yoxdur. Belə təkdə gedə bilərik. Bu kvadratla bu getdi. Nə qaldı? X vurulsun. X vurulsun. Kök altında x. 2'nin kvadratı. Təzən gəlin bunu yenə də kvadrat yüksəldə gedək. O zaman bununla da bu kök geçsin. Burada kvadrat eləyəcək. Baxın bu diqqət eləyin. Bunu x kvadratı eləyəcək. Çünki kvadrat yüksəldənin hər birinə aid. Vurulsun. 2 kökdə x. Bərabər 2 üstü 4. 2-nin çevranı 4 eləyir. Bir daha yeni kvadrat yüksəltmək istəyirəm mən bunu. X üstü. X'in kvadratının kvadratı x üstü 4. Vurulsun. X'in kvadratı. Vurulsun. X. Bu kökündə bu getdi. Bu istə bu hasıl onda hər birinə aiddir. Niyə aiddir? Yazıram. A vur. B vur. C üstü. Məsələn bir N yazsam. Vur A üstü N. B üstü N. Vurulsun C üstü N. Ona görə deyirəm bu 2 hər birinə aiddir. 2 üstü 8. 2 üstü 8-ə. O zaman buradan belə çıxır ki, burada vuranda da əsaslar eynidirsə, əsas qalır, üstlər top, qüvvətlər toplanılır. 2 üstü 8-ə oldu, x üstü 7, bərabər 2 üstü 8-ə tapdıq. Hər tərəfi, biz buradan x lazımdır bizə. Gəlin, hər tərəfi 7-də 1 əsasdan qaldıraq. Bax, bərabərin sağında, sonunda 7-də 1 əsası gətirirəm. 7-də 1. 7-də 7-də 1-ə vuranda bildik ki, x eləyir, 1 eləyir. O da bərabərdir. Bunu da buna vuranda eləyir. İçində 2-nin üstü 8 bölünsün 7. 8 7-də 1 vuranda 7-də 8 eləyir. Bu şəkildə yazdıq. X nəyə bərabərdir? Belə də göstərə bilərik biz cavabı. Sizə kök altını göstərə bilərik. Kök altını göstərsək, o zaman kök altında 7-ci dərəcədən 2 üstü 8. Baxın, burada 8 bölünsün 7 şəkildə də yaza bilərik. Və ola bilər cavab belə də olmaya bilər. Niyə olmaya bilər deyirəm. Çünki olimpiyada sualdır. Əsasən rast gələ bilərsiniz. 2 üstü 7 vur 2 üstü 1 yazaram. Çünki topluyuram yenə deyir. Bu 7-yə görə 2 çıxdı. Qaldı kök altında 2. Çox güman ki cavab bu şəkildə olacaq. Cavab 2 kökdə 2 eləcək. X-imizin cavabı. Bu qədər. Sağ olun.